Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiyayı vel mursalin nebine Muhammedin ve ala alihi ve sahbihi ve selleme teslimen kethira ama ba'd. Feusikum bi takvallah ve hiye vasiyyetullahi lil evveline vel ahirin. Ve lekad vassaynaellezine utul kitabe min qablikum ve iyyakum en ittakullah. Əziz dəyərli qardaşlar, ilk növbədə Allahdan qorxmağı tövsiyə edirəm. Bu Allah Taala'nın əvvəlkilərə, sonunculara etdiyi bir tövsiyəsidir. Buyurur ki, öz kəlamında, biz sizdən əvvəlki əhli kitaba tövsiyə etdiyimiz kimi, sizə də Allahdan qorxmağı tövsiyə edirik. Və qorxun Allah Taala'dan və bilin ki, Allah Taala bəndələri üçün daima xeyir qapıları açır. Onlar üçün rəhmət mövsümləri əta edir. Əzəmətli fürsət bəxş edir. Əzəmətli günlər bəxş edir. Hansı ki, o günlərdə onları bağışlayır, onların dərəcələrini yüksəldir. Və xoşbəxt o kəsdir ki, bu fürsətin qədrini bilə, onu itirməmişdən onun dəyərini anlaya və məhrum o kəsdir ki, bu rəhmət mövsümləri gəlib çatı ona, bu itayət mövsümləri yetişi ona, lakin o mövsümlərə necə daxil olubsa elə də çıxa. Nə qəlb islah edər, nə günah tərk edər, nə də ki, tövbəsini təzəliyər. Və bu əzəmətli mövsümlərdən hansı ki, Allah Taala'nın lütfüdür bizə, Allah Taala'nın məhərrəm ayıdır. Bu əzəmətli ay hansı ki, Peyğəmbər sallallahu aleyhi və səlləm onu Allah Taala'ya nisbət edib. Şərəfinə görə, əzəmətliyinə görə, necə gəlib Səhih Müslimdə, deyir ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm Ramazandan sonra ən əfsəl oruc Allahın ayı olan Məhərrəm ayındadır. Və Məhərrəm ayı da Allah Taala özü də əzəmətləşdirib öz kəlamında, kitabında. Buyuranda ki, Allahın yanında aylar 12'dir. Allahın kitabında aylar 12'dir. Yeri və göyü xəlq etdiyi gündə belə yazıb, sonra deyir ki, onlardan 4'ü haramdır. Məhərrəm ayı da bu 4 haram aydan biridir. Hansı ki, Allah Taala qadağan edib bu ayda insan özünə zülm etsin. Və Məhərrəm ayı da bu aylardan biridir ki, hansı ki, qadağadır. İnsan özünə zülm edə bilməz. Baxmayaraq, nəfsə zülm etmək hər bir ayda haramdır. Lakin o aylar ki, Allah Taala əzəmətləşdirib onları, Allah Taala onlara əzəmətli fəzilət verib, o aylarda zülm etmək daha da şiddətlidir. Günah daha da şiddətlidir, haram daha da şiddətlidir. Necə ki, salih əməl Allah Taala'ya hər bir vaxt sevimlidir, lakin elə mövsümlər var ki, hansı ki, Allah Taala rəhmət olaraq verir bəndələrinə. O mövsümlərdə savabın dərəcəsi daha yüksəkdir, məqamı daha böyükdür. Və bu ayda bir gün var, hansı ki, o gün bu ayın fəzilətini daha da böyük eləyir. O da Aşura günüdür. Bu ayın 10-cu günü, Məhərrəm ayının 10-cu günü, hansı ki, Allah Taala əzəmətləşdirib, eləcə də Peyğəmbəri əzəmətləşdirib o günü və rəğbətləndirib o günün ibadətinə, hansı ki, o günün ibadəti orucdur, necə bilirsiniz. Bəyan edib fəzilətini, hansı mükafat gözləyir o günün orucunu tutanı və o gün İslamdan qabaq da tanınırdı. Hələ cahiliyyədə Qureyş
o günü əzəmətləşdirirdi, o gün oruç tuturdu. Bəzi alimlər səbəbini bəyan etmək istəyib. Ne üçün cahiliyyədə Qureyş o günü oruç tutub? Deyirdilər ki, onlardan qabaqki dinlərdən qalma bir əməl olub onlar üçün. Və bəziləri də deyib ki, etdikləri bir günah səbəbindən o günün orucunu tuturdular. Gəlib bəzi rəvayətlərdə ki, o gün Kəbənin örtüsünü dəyişirdilər. Əzəmətləşdirirdilər o günü. Və Peyğəmbər sallallahu aleyhi və səlləm də tutub o orucu. Hələ İslamdan qabaq, amma vəhiy olunmamışdan qabaq. Ayşə radiyallahu anhə deyir ki, Qureyş Aşurə günü oruç tuturdu cahiliyyədə. Və Peyğəmbər sallallahu aleyhi və səlləm də tuturdu. Ona görə baxın, bu gün, yəni tarixdə adi bir gün olmuyor. Tarixdə həmişə insanların əzəmətləşdirdiyi bir gün olub. Dəyəri böyük olub, qədrini biliblər, şənini biliblər. Ona görə cahiliyə əhli də belə, İslamdan əvvəl o günü əzəmətləşdirirdi. Elə ki, İslam gəldi, haqq gəldi, qəsdləri, niyyətləri düzəltdi. Qəlbləri bağladı Allah Taalaya. Yal tək olan Allah Taalaya qəlbləri bağladı, onun ətrafında qəlbləri birləşdirdi. Və o günün orucu Allaha şükr əlaməti olaraq tutuldu. Eləcə də Peyğəmbər sallallahu aleyhi və səlləmə tabi olaraq, tabiçiliyi büruzə verərək. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm hicrət edəndən sonra Mədinədə görür ki, Yahudilər o gün oruçdur. Yəni, bu demək deyil ki, Peyğəmbər sallallahu aleyhi və səlləm hicrət etdiyində aşurə ediyor. Sadəcə bir müddət yaşayandan sonra görür ki, onlar bu günün orucunu tutur və soruşur onlardan səbəbini. Necə ki, Buxari və Müslimdə gəlir. İbn Abbas radiyallahu anh deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Mədinəyə gəldikdə görür ki, Yahudilər oruç tutur Aşura günü. Yəni, Mədinədə qaldıqdan bir müddət sonra görür ki, onlar bu gün oruç tutur və soruşur onlardan səbəbini. Deyirlər ki, bugün Allah Taala Musa və Bəni İsraili Firon üzərində qalib edib. Və biz də bu günü əzəmətləşdirərək oruç tuturuq. Və deyir ki, sallallahu aleyhi və səlləm, biz Musaya sizdən daha layiqiyik. Və əmr edir o günün orucu tutulsun. Və bir rivayətdə də Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, bugün sülh günüdür. Bugün Allah Taala Bəni İsraili düşmənlərindən xilas etdiyi gündür. Musa onun orucunu tutub və deyir ki, sallallahu aleyhi və səlləm, mən Musaya sizdən daha layiqəm və əmr edir o günün orucu tutulsun. Bəli, bu gün əzəmətli nicat günüdür. O gün hansı ki, Allah Taala izhar edib haqqı, üstün edib haqqı batilin üzərində, tohidi şirkin üzərində, imanı asiliyin, tüğyanın üzərində. Musa bu gündə çıxıb, onunla iman etmiş möminlərlə qarşılarında ancaq dəniz olub. Başqa çıxış yolu olmayıb onlar üçün, qaçacaq bir yeri olmayıb. Hətta o dərəcədə ki, Firavunun ordusu onlara az qalırmış çatmağa və insanların gözü ilə baxdıqda bütün səbəblər qurtarıb, qırılıb, bəndələrin, bəşərin xilas olmağı onların hesabına görə uzaq olduğu bir halda, hətta Musanın əshabı deyir ki, innələ mudrakun, bizə çatacaqlar, yəni bizi ələ keçirəcəklər, yaxalayacaqlar. Allahın Peyğəmbəri Musa Allaha etibarını itirməyib. Əksinə, iman edib ki, Allah Taala xilas edəcək ona. Ona görə deyib ki, kəllə, əsla, innə mə'i Rabbi səyəhdin. Mənimlə Rəbbim var. O mənə çıxış yolu göstərəcək. Və gəlib ki, Allah Taala ona gözləmədiyi yerdən çıxış verib. Dənizi parçalayıb və Musa və onu ilə olanlar keçib. Və Firavun isə ordusu sulara qərq olub, boğulub, necə ki bilirsiniz. Və Musa da o günü Allah Taalaya şükr əlaməti olaraq oruç tutub. Və Peyğəmbər sallallahu aleyhi və səlləm də o günü Allaha şükr əlaməti olaraq oruç tutub. Və biz də
o günün orucunu Allaha şükür əlaməti olaraq tuturur. Eləcə də Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinə təbi olaraq, ona görə diqqət elə, Musa əgər oruç tutubsa, şükrəti əlaməti olaraq, çünki Allah Teala xilas edib onu, iman əhlini və biz niyə Allah Teala'ya şükür əlaməti olaraq oruç tutmayaq? Allah Teala bizə saysız hesabsız neymətlər verib. Yaşayırıq səhər axşam bu neymətlərin içərisində və ən əzəmətlisi də İslamdır. Hansı ki, bəndəyə ondan böyük neymət verilməyib bu dünyada. Quran və sünnə neyməti, tohid, hidayət neyməti, dünya və onda olan nə varsa ondan daha əzəmətli neymətlər nəyə görə şükür etməyək? Baxaq, haradadır şükrümüz? O neymətlərin izini qəlbimizdə, əməlimizdə tapa bilirik, yoxsa yox? Və aşura günün orucu ilk əvvəldə, İslamın ilk əvvəllərində vacib olub. Ramazan fərz olunmamışdan əvvəl. Elə ki, Allah Teala Ramazan orucunu fərz edib, aşuranın fərz olması nəsx olub. Lakin müstəhəbliyi qalıb, sünnə olaraq qalıb, fəziləti qalıb. Ayşə radiyallahu anhə deyir ki, aşura gününü orucunu tuturduq. Qureyşdə, cahiliyyədə tuturdu. Və Peyğəmbər sallallahu aleyhi və səlləm də tuturdu. Elə ki, Mədinəyə gəldi, əmr etdi aşuranın orucunu tutsunlar. Yəni, ilk əvvəldə aşura orucu fərz idi. Və elə ki, Ramazan nazil oldu, yəni Ramazanın fərz olması nazil oldu, aşurəni tərk etdi. Yəni, fərz olaraq tutmağı tərk etdi. Sonra kim istəyirdisə tuturdu, kim istəyirdisə tutmurdu. Və gəlib Səhih Müslimdə həmçinin deyir ki, sallallahu aleyhi və səlləm aşura günü orucu haqda bu gün Allahın günlərindən bir gündür. Kim istəsə onun orucunu tutsun, kim istəsə tərk etsin. Çünki vacib idi dediyi əvvəldə, sonra isə sünnə oldu. Və deyiblər ki, alimlər, bu dəlildir ki, aşuranın fəziləti böyüdür, əzəmətlidir dərəcəsi. Çünki Allah Teala bir ümmət üçün bir ibadəti fərz edirsə və ya hər hansı bir ibadəti bir ümmət üçün fərz edibsə, hansısa bir vaxtda bu dəlildir ki, o fərz etdiyinin şəni əzəmətlidir. O fərz etdiyi əməl və ya əhkam əzəmətli bir əhkamdır. Yoxsa ki, bir ümmətə fərz etməz. Və Peyğəmbər sallallahu aleyhi və səlləm bu günə böyük önəm verib. Aşura gününün orucuna xüsusi bir diqqət yetirib. İbn Abbas radiyallahu anh deyir ki, mən Peyğəmbər sallallahu aleyhi və səlləmi görməmişəm ki, oruz üçün günlərin içərisində şiddətli dərəcədə izləsin, axtarsın, onu başqa günlərdən üstün etsin, o aşura günü idi. Və ay olaraq da seçib axtardığı ay Ramazan ayı idi. Ona görə günlərin içərisində ən çox oruç tutmağını istədiyi aşura gününün orucu olub. Necə ki, İmam Buxari rəvayət edib. Axtarıb o günü, yəni ki, qəsd edib, niyyət edib ki, o günün orucu olsun, həris olub o günün orucunu tutmağa, o günün fəzilətinə, savabına nail olmağa. O ki, qaldı fəzilətinə, deyib ki, sallallahu aleyhi və səlləm, aşura gününün orucu ümid edirəm ki, Allah Teala onu ilə bir il qabaqçı günahları bağışlasın. Allah akbar. Bir gün insan oruçdur. İman edərək Rəbbinə, savabını ondan umaraq, Allahın məğfirətini, bağışlanmasını diləyərək, səbəbdir bir illik keçmiş günahlarının bağışlanmasına. Bundan böyük fəzilət, bundan böyük lütf harada tapasan? Və ən böyük xəsarət, ən əzəmətli rüsvayçılıq odur ki, insan və ya qul eşitsin bu günün savabını, əcrini, sonra üzürsüz olaraq onda səhlənkarlıq eləsin. Ona görə günahların ağırlığında əyilmiş, beli bükülmüş günahkar, bu qapıdır sənin üçün. Bağışlanmaq üçün. Allah Teala onu bağışlanma qapılarından bir qapı edib. Əgər Rəbbinin
haqlarında naqisliyə yol vermisənsə, bugün fürsətdir. Hansı ki, geçsə qayıtmaz və ya qayıdacaq, sözsüz ki, gələn illərdə də olacaq bu. Lakin sən çatacaqsan, yoxsa yox, sir odur, sual odur. Nə qədər insan ömrünün günlərini itirib, boş yerə hədər edib, heç olmasa bu günü itirməsin. Bugün hansı ki, sabahki gündür, fürsətdir, qənimətdir. Və dedi ki, bilmir, çatacaq, gələcək aşuralara, yoxsa yox. Və ölənlərin sırasında, hesabında olacaq. Ömrünün bu gününü qənimət bilsin. Və ömrümüz yalnız günlərdir. Aldığımız nəfəs, verdiyimiz nəfəs, addımlar da hansı ki, addımlayırıq ahirətə doğru, Allah Taala'ya doğru. Və neçə insan şahid olmuşsunuz, aşırı orucunu tutub sizlə. Bundan əvvəlki illərdə sonra torpaq altındadır, ölülərin sırasındadır. Bəlkə də arzulayır ki, heç olmasa bir savabı olsun əlavə. Bəlkə də arzulayır ki, bir rükət yenə qıla bilsin, bir səcdə edə bilsin. Nəsə bu oruclardan tuta bilsin. Biz isə hələ də əməl diyarındayıq. Fürsət hələ də önümüzdədir. Hələ də rəhmət qapları açıqdır. Rəbbimiz səxavətlidir, savab əzəmətlidir. Və aşırı orucu hansı ki tutacaqsınız, savabını Allah Taala'dan umur. Tutun orucu, özünüz, övladlarınız, öyrədin övladlarınıza da. Çünki səhabələr bu orucu öyrədirdilər övladlarına. Tərbiyələrindən övladları üçün bu orucun əzəmətini başa düşsünlər deyə bu orucu onlara tuttururdular. Necə ki, Rubey ibn Muavviz radiyallahu anh deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm aşırə gününün səhərsi ənsarların kəndlərinə, Mədinə ətrafında yaşayan ənsar kəndlərinə elçilər göndərdi. Və dedi ki, kim bugün oruç tutubsa, orucunu tamamlasın. Və kim bugün yiyibsə, qalan gününü də tutsun orucunu. Qalan gününün orucunu tutsun. Və deyir ki, biz o günü tuturduq. O günü kiçik uşaqlarımıza da tuttururduq. Sonra onları məscidlərə aparırdıq. Yundan oyuncaq düzəldirdik onlara. Əgər kimsə yemək üçün ağlayırdısa onlardan iftara qədər ona bu oyuncağı verirdi. Övladlarını tərbiyə edirdilər Allah Taala'nın itayətində ki, qorusunlar onları. Öndə gələn əzəmətli fitnələrdən, müsibətlərdən. Ona görə də öyrədin övladlarınıza Peyğəmbərinizin sünnəsini, öyrədin Peyğəmbərinizin sünnəsini sevməyi. Nə qədər ki, qəlbləri sizin əlinizdədir, uğurlanmayıb, onları Allah Taala'nın itayətində tərbiyə edin. Və ən əfsəl oruc aşırı günündə bir gün qabaqki günü ilə tutmaqdır. Yəni 9-cu günlə bir yerdə 10-cu günü tutmaqdır. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm beləcə Mədinədə olan Yahudilərə müxalif olmaq istəyib. Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsidir. Deyir ki, əgər gələn ilə qalsam, 9-u da tutacam. Ona görə də bilin ki, həmçinin aşırı gününün orucu hansı ki tutacaqsınız və Allah Taala müvəffəq etsin hamımızı tutmağa. O gün bağışlanan, o günün orucuna görə bağışlanan günahlar kiçik günahlardır. Çünki böyük günahlar sadiq, səmimi tövbə ilə bağışlanır. Ona görə də hər hansı bir qul, hər hansı bir insan bir günün orucunu tutub öz nəfsini aldatmasın ki, digər günlərdə istədiyini edə bilər. Asiliklərdə israr edib, böyük günahlarda israr edib, namazları hədər edib, qohumluq əlaqələrini qırıb, haram yiyib, bəndələrə zülm edib, sonra bir gün orucunu tutur, elə zənn edir ki, bütün günahlardan bağışlanacaq. Xeyr, böyük günahlar səmimi tövbə ilə bağışlanır. Və aşırı günün orucu heç də mücərrəd yeməkdən, içməkdən imtina etmək deyil. Əksinə, aşırı günün orucu ibadətdir, ubudiyyətdir Allah Taala'ya, əzəmətli qulluqdur, əmrlərinə tabiçilikdir, savabına ümiddir, cəzasından qorxmaqdır. Ona görə
Aşura gününün orucunu və aşura gününü tövbənizin başlanğıcı edin. Səmimi tövbə hansı ki bu gündə edəcəksiniz, onu özünüz üçün başlanğıc edin. Yeni bir səhifə edin Allah Taala ilə və Allah Taaladan qorxun və bilin ki, xeyrin hamısı Allah və elçisinə tabeçilikdədir. Və şərin hamısı Allah və elçisinə müxalif olmaqdadır, bidətdədir. Çünki Allah Taala bu dini kamil edib, ehtiyac yoxdur hər hansısa bir insanın özü üçün bu günlərdə yeni bir ibadət növü axtarmasına və ya Peyğəmbərinin əmr etmədiyi bir əməli etməsinə, Peyğəmbərinin göstərmədiyi bir yolu tutmağa. Və həmçinin bir şeyi də sonda xatırlatmaq istəyirəm ki, bu gündə tarixdə əzəmətli hadisələr də olub. Və ən əzəmətli hadisələrdən biri hansı ki, ümmətin köksünə böyük bir yara vurub, böyük bir müsibət olub bu gündə. O da Hüseyn ibn Ali radiyallahu anhunun öldürülməsidir, şəhid edilməsidir. Hansı ki, Hüseyn ibn Ali, necə bilirsiniz, Peyğəmbər sallallahu aleyhi və səlləmin nəvəsi idi. Gözünün sevinci idi. Cənnət cavanlarının ağasıdır və onun qətli əzəmətli bir müsibətdir. Ona görə əhl-i sünnə vəl cəmaə bu hadisəni müsibət sayır, böyük bir fəlakət sayır. Çünki onlar Hüseyn ibn Ali radiyallahu anhunu sevir. Onun üçün Allahdan razılıq istəyirlər, qədrini bilirlər, fəzilətini bilirlər və bilirlər Peyğəmbər sallallahu aleyhi və səlləmə necə yaxın idi. Lakin bununla yanaşı onların məhəbbəti o demək deyil ki, onları xurafata sürüklüyür, bidətə sürüklüyür. Onun sevgisi onları Allahın və elçisinin əmrinə sürüklüyür. Ona görə də nə Allah və elçisi əmr edib onu yerinə yetirirlər, nəyi qadağan edib, hansı ki bidətlər var bu gündə bilirsiniz, ağlaşıb, yaxa cırıb, üzə vurmaq kimi və digər əməllər hansı ki Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinə, Hüseynin babasının qoyduğu yola müxalifdir, ondan uzaqdırlar. Əksinə bu müsibət kimi, böyük bir fəlakət kimi qəbul edir. Lakin həmçinin qəbul edirlər ki, bundan da daha böyük müsibət bu ümmət üçün Hüseynin babasının ölümüdür. Peyğəmbər sallallahu aleyhi və səlləmin, həmçinin Hüseynin atasının qətl edilməsidir, hansı ki şəhid olub. Hüseyn özü nə babası üçün, nə atası üçün bu əməlləri etməyib. Əksinə Allahın əmrinə tabi olub, Peyğəmbərinin babasının sünnəsinə tabi olub və onun tabi olduğu yola da tabi olmaq onun sevgisi deməkdir. Ona görə də Aşura günü bizə öyrədir ki, Aşura günü sünnədə nə gəlib ona əməl olunmalıdır. Bu gün kədər günü deyil, eləcə də bəzi zəlalət firqələrinin sevindiyi kimi, Əhl-i Beyti ədavət göstərdiyi kimi sevinc ədavət günü deyil. Əksinə bugün Hüseynin qətlinə görə Əhl-i Sünnə müsibət olaraq kədərlənir. Lakin bu günü də hüznə, kədərə çevirmir. Əksinə ibadət günüdür onlar üçün. Bu günün orucunu Allaha şükr əlaməti olaraq tutur. Necə ki Peyğəmbər sallallahu aleyhi və səlləm əmr edib. Və ən əzəmətli dərs bu gündə öyrəniblər nə? Allah Taala bu gündə öz övliyalarına qələbə verib. Və göstərib ki, gözəl sonluq müttəqilər üçündür və Allah Taala heç vaxt öz dostlarını, övliyalarını alçatmaz, rüsvay etməz. Bəla, müsibət nə qədər şiddətli olsa da. Kifayət edir baxasan necə Musanı xilas etdi dənizi yararaq. O dərəcədə ki, Musanın yanında olan möminlər də artıq elə zənn etdilər ki, həlak olacaqlar. İnnə ləmudrakun. Bizə çatacaqlar və ya bizi ələ keçirəcək. Lakin Musa Peyğəmbər göstərdi ki, kim Allahın ipindən möhkəm yapışarsa Allah Taala ona çıxış yolu verər. Kim Allaha etibar edərsə Allah Taala onun yanındadır. Kəllə innə mə'yə Rabbi səyəhdin. Əsla Rəbbim mənimlədir, o mənə çıxış yolu göstərəcək.
Ona görə də Aşura fürsətdir. Onun orucunu qənimət bil. Fürsətdir. Bu gündə tövbə etməyi qənimət bil. Fürsətdir qəlbi islah etməyə qənimət bil. Fürsətdir dualar üçün qənimət bil. Fürsətdir nəfsi hesaba çəkməyə. Fürsətdir günahları tərk etməyə. Baxmayaraq günahlar səni uzun müddət əsir alsa da qənimətdir, dəyərləndir. Fürsətdir itayəti artırmağa. Baxmayaraq uzun müddət sonraya saxlamısan, qənimətdir, dəyərləndir və Allah Taala'dan istə. İstə ki, Allah Taala sənə kömək olsun qayıtmağa, tövbə etməyə, dönməyə. Allahım bizi kömək ol zikrinə, şükrünə, sənə gözəl ibadət etməyə. Allahım müvəffəq et bizi Aşura orucunu imanla, savabını səndən umaraq tutmağa. Allahım bu dini, bu xeyr mövsümlərini bizim üçün müvəffəqiyyət et. Bizim günahlarımızı bağışla hamısını, azını da, çoxunu da, əvvəlini də, sonunu da, gizlini də, aşkarını da bizə səmimi tövbə nəsib et. Bizi doğru yola müvəffəq et. Allahım ölkəmizi, digər müsəlman ölkələrini xətadan, bəladan qoru. Allahım İslamı, müsəlmanları izzətli et. Bizi eşidib faydalardan et. Əqulu mə təsmə'un və əstəğfirullaha li və ləkum və lisəiril muslimin min kulli zəm fəstəğfiruhu. İnnehu huvel gafurur rahim.